Gürcüstanda yaşanan son vəziyyətlə bağlı məlumatsız yəqin ki, bunu necə şərh edərsiniz? Təbii ki, artıq bəlkə də bir aya yaxındır, bəlkə də biraz da artıqdır ki, bu qanun əleyhinə mitinqlər, yürüşlər keçirilir Gürcüstanda. Yəni, sosial mediyadan, mətbuatdan biz onu izləyirik. Və təbii ki, xalq daha çox tərəfdarlar, yəni burada qanunun əleyhinə çıxış edirdilər, yəni ki, qanun qəbul olmasın deyə. Ancaq bu yaxın günlərdə artıq qanun qəbul olundu və hətta baş nazirin də açıqlaması oldu ki, bu qanun qüvvəyə minəcək. Yəni, ona baxmayaraq yenə də etirazlar davam edir. Hətta bir neçə gün öncə Gürcüstanın müstəqillik günü idi. Həmən gündə də belə Gürcüstanda yürüşlərə biz şahidlik etdik. Ümumiyyətlə, Gürcüstan Qafqazda demək olar ki, ən çox bu xüsusilə də onun ictimai birlikləri, qeyri-hökumət təşkilatları daha çox qrant alan təşkilatlar Gürcüstandadır. Və humanitar layihələr, ümumiyyətlə illərdir ki, biz belə desək də Qafqaz ölkələrini müqayisə etsək, demək olar ki, digər Azərbaycandan məsəl üçün 4-5 dəfə bəlkə də böyük həcmdə layihələr əldə edirlər. Və təbii ki, artıq bu qanun qüvvəyə mindiyi təqdirdə Avropa da öz açıqlamasını verdi ki, hətta viza məsələsinə belə, yəni hansı ki 90 günlük viza bilirsiniz ki, onlar sərbəst şəkildə gedə bilirlər Gürcüstan vətəndaşları Avropa İttifaqı ölkələrinə. Viza rejiminə belə baxmağı düşünürük. O cümlədən də yardımlar məsələsinə də biz təkrar baxacaq. Yəni Avropa İttifaqında bundan bağlı açıqlaması oldu. Təbii ki, bu etirazların da məqsədi o idi ki, yəni bunun qarşısını alsınlar. Ancaq orada bir məqamda deyim ki, prezident tərəfindən bu qanun qeyd olundu ki, qüvvəyə minməsinə təmin etməyəcək. Təbii ki, orada indi ciddiyyətli məqamlar var, indi ölkənin daxili işləridir. Ancaq hər bir halda bizim əsas istəyimiz odur ki, Qafqazda yəni Gürcüstan, istər Gürcüstanda, istər bizdə, yəni bu cür da nə daxildə, nə xaricdə hansısa bir təzyiqlər, təsirlər olmasın, təəssüflər olsun ki, bunun qarşısını almaq mümkün deyil. Çünki bu bir tərəfdən qərb, görünən odur ki, qərbin də burada gücü var və zamanında da gücü olub, yəni hansı ki, bu qrantlar vasitəsilə Gürcüstanı maliyyələşdiribdir, indi də yəni o gücü saxlamaq niyyətindədir. Ancaq təbii ki, indi qanun qanundur, yəni artıq qəbul olunan bir qanunun yəni qüvvəyə minməsi düşünürəm ki, artıq o hökumətin səlahiyyətindədir, dövlətin səlahiyyətindədir.